Samir. Gelmem izin dur var naharra mı? Yemeğimiz hazır olana kim? Kızımda ne pişirdin ya? Ya öyle bir şey pişirmeyin. Yumurta gelmedi ben. Yani onu onu. Gözümü halleder. Sıkı bir et. Mesela bir kaçmış ha. Bir et mesela bir çatı yok. Gel. Mahkum fason şeydi ama. Hani. Sofisi sen. Ben sen sofisi. Gel. Ayo ya. Sen tüm mutlası kek ya. Это на русском, не знаю, как называться, на азербайджанском, это кекера. Bir tane şeylerde bir haliciz lazımız yazmıştım ben polisle. Arabacanız gelen kimi size gelmek istiyorum. Turist kimi sizin bu yaşayış hayatını, Azerbaycan yaşayış hayatını çekmek istiyorum. Gelseniz Azeri üzgünüm ben buyurun. Gözünüzü gördünüz. Ne vakit gelecek bilmiyorum ama. Gözünüzü gördünüz. Böyle vakit gelebiliriz. Röya! Salam dostlar, hoş gördük hər birinizi. Biz bugün Admiral tortu hazırlayırıq. Admiral tortunu hazırlamaq üçün 5 stəkan un, 4 stəkan eləyə bilərsiniz. Biraz mən böyük eləyəcəm, ona görə 4 stəkan, 5 stəkan unu biraz artıq eləyirəm. Beş stəkan un, 330 qram yağ. Bunu artıq etdiyim üçün yağı da biraz artırıram. 4 stəkan olanda 300 qram olur. Yumşaq yağ olmalıdır. Yumşaq yağ olanda istiyorkadan keçirmək də lazım olmur. Yumurtanı ağını sarısından ayırırıq. 5 ədəd yumurtadır. Zəmin simaların üstünə qoyduk çayını. Apardığı qədər simetdən gedir, təxminən 200 qram. Biraz tökürəm. 2 qaşıq. Bəs etməsə, yenə əlavə edəcəm. 1 çay qaşığı çayın soda.
olsa 3 dolu börek kaşığı smetan töktüm. Bir saat soyucu da saklayırıq. Üç stekan qoz ləpəsi doğruyuruq. Yumurtanın ağını bize çağırdık. İki yumurta ağı da əlavə etdim mən. Dekor üçün bəzəklər hazırlayacağım. Baxın dostlar, qabdan düşür. Yoxdur, gidelim. Bezi çəkirik, sonra da qoz ləpəsi. Thank you.
denesi. Teşrif yazdım. Burada indirim yazdım. Ara indirim yazdım. Bura ne yazılıftı? Bura ne yazılıftı? Bura mı? Bura ara. Gel tez. Tez gel şekerim. Biliyorum. Çünkü su yoktu gel tez. Kaç. Sumkanım abi. Sumkanım bir görün mü? Az su yoktu. Tez. Ata da okunda parmamışım. Yardımdan sığıp. Ne ders keçdiniz bugün? Apardın mı şeyi? Müəllim beğendin mi? Ne? O düzelttiğin şeyi. Aparmamışım demirəm. Niye? Yadımdan çıxıb evde qal. Bir hə, onlar da yadından çıxıb evde mi? Bugün ne keçdiniz? Bugün eve gidək deyişim. Hə, yaxşı gidək. Mən nə bilim nə hərfidir o? Tanımsan? Yox. Sen de gör ne harfini. Sen ki. Bu. Bu keçdiniz büyüğüm. Yok. Ne keçdiniz? Rı deyirin cı. Cı keçdiniz büyüğüm. Cı yok hata cı. Ha cı keçdiniz. Küləkli olduğu üçün içəridə çəkiliş edirik.
Kotlet hazırlayacağım. Kotletin hazırlanması için yarım kilogram eti, 2 orta boy soğandı, 1 adet büyük katoşkadı. Hamısını maşından keçiririk. Soğanın suyu sıxılır, katoşkanın suyu biraz sıxılır. Fikrimizdə başqa bir yemək idi. Amma buradan onun külək çox bərkəsdiyindən məcbur olduq menunu dəyişdik. İnşallah ki, küləklər biraz azalsın. Bu çəkilişimiz çöldə olmalıdır çünki. Katoşkanın soğanı qarışdırırıq. Sarımsa burada doğruyoruz. Çok da doğur soğan. Sarımsakla. Qaşıq un vururuq. Dostlar, un vuranda çox gözəl olur. Yəni, una batırıb qızartmaq lazım olmur. Nə yağ yanmır, nə tüstülənmir. Yağı necə sapsarı qoyursunuz, elə də götürürsünüz. Bir ədəd yumurta. Başlayıb yoğurmaq. Ayrı su ilə tərimizi batırırıq. Dostlar, bugün qonaqlarımız var. Gəldilər. Rəsibdən orta yemək hazırlayırıq. Bugün yedikim qonaq gəlib bizə. Xoş gəlib. Tanıyırsınız da, yəqin ki, dostlar. Həmin şəkildir. Həmin şəkin çəkirsən həmin. Yine bak sen. Hazır. Dostlar, belə içərisini un vuranda, üst üzərində un vurmayanda həm tüstülənmir, həm yağın rəngi görsünüz yaxşı qalır, həm də adamın əlləri bulaşmır, təmiz olur. Dostlar, baxın, kotlet qurtardı, amma yağ sapsarı öz yerində qaldı, rəngi. Biraz da gözünə
tereyağı katıram. Ne? Süt denersin de.
Dostlar, tortumuzun kremini hazırlayırız. Krem için 310 gram yağdı, katlaştırmış sütü, kaynatılmış, katlaştırmış. Az az dökürük, karıştırırız. Dostlar, baxın, krem belə çürüyərsə də əgər bu formada bu hamının başına gəlir. Mənə yazırlar ki, krem çürüyür, çürüyəndə nə edir? Dostlar, ən asan üsulu bir qaba isti süt tökürük. Krem olan qabımızı yerləşdirir yumun içərisinə. Ve başlayırıq onun içərisində qarışdırmağa. İndi diqqətlə baxın dostlar, 2 dəqiqə krem hazır olacaq. Dostlar, gördünüz, 2 dəqiqə krem sığallandı. Gram töktüm, bir dəki yarısını. Qaymaq krem hazırlayıram. Təxminən 2 stəkan qaymaq töktüm. Qaynadılmış süddən olan kremimiz çəkdikdən sonra qaynaqlı krem çəkirik üzərinə biraz. Axırıncını tərs çeviririk. Thank you.
İçeri gel diyorum. Gel sen. Ne sen hamdan böğürsün? Weston mı? Weston bu sağ. Aşsa. Apari. Ulu gidin alı. Boş kalmadı. Değerli izleyiciler, bütün pişirdiğimiz her bir şeyi ben Azerbaycan'ın yani böyle deyik de pişirdiğimiz yemekleri, kabları diğer izleyicilerimize çatdırmak için bir tane Rus dilini bildiğime göre Rus dilini izah edeyim. Rus dilini de yaxşı bilmirim. Böyle deyik, yuvaktan ödeyemişim. Ona göre de bazı izleyiciler deyirler ki lazım değil danışmak. Ama buna göre danışırıq. Öz dilimizdə izah edirik, sonra da rus dilində deyirik. Здравствуйте, дорогие наши подписчики, дорогие наши зрители. Я на каждом видео, в конце видео, хочу вам объяснить рецепт и выясняем, что вот что произошло на этом видео. На этом видео мы сделали котлеты, как обычно все, как это делает, рецепт все видно, мы все субтитры написали. Она по просьбе наших подписчиков сделала торт «Адмирал». Здесь другой «Адмирал», там «Адмирал» как родом мужчина, но здесь цветы. Это «Адмиралка», так скажем, «Адмиралка». На самом деле, коржи, когда она приготовил, коржи надо смазывать кремом, и торт должен постоять где-то сутки или, не знаю, там, 6 часов, чтобы пропитало коржи, крем пропитало, чтобы стало мягче. Это у нас канал кулинарные рецепты, мы должны вам показать результат. Она как смазала крем, потом отрезала, и мы показываем, что прикрашивает наш видеоролик. Если вам понравится, ставьте лайки, подпишитесь на наш канал, поддержите молодые семьи. Мы хотим, чтобы вот люди посмотрели, как молодая семья в Азербайджане живет, работает, готовит рецепты, делится с друзьями. Всем спасибо за просмотр. Приятного аппетита. Бон аппетит. Я хочу на русском языке еще сказать, как сколько ингредиентов идет на это торт «Адмирал». Сейчас она скажет, я буду переводить. По торту hazırlanması için 330 грамм. Для приготовления этого торта 300 грамм сливочное масло. 5 стакан ун. 5 стаканов муки. Умазь это смешиваем с маслом вместо. Муки. 4 юмуртаның сарысы. 4 жилка яйцо. 1 чай кашык сода. 1 чайная ложка сода. Сода это пищевая сода. Как у нас будет... Как будет... Тесто готово, столько же идет сметана. Это надо посмотреть. 5 коржов у нас получается. Кремдеки... 2 крема. Yok, estağfurullah. 5 adet kündə olur. Yumurtan, 4 yumurtanın ağını 2 stəkan şəkərlə bizə eləyirik. 5 tane şey de korca olur. Aha, 5 tane kündə olur. 5 tane kümden pişerden sonra yok, bir tanesine bir korç çıkıyor.
5 коржов у нас получается и делаем безе, да? 4 яйца, белки 4 яйца и 2 стакана песок, сахар, делаем безе. 3 стакана козлакасын доğruyoruz. 3 стакан орех измельчиваем на мелкие куски. Her baya безе çekelim. На каждый корж смазываем безе. Сверху высыпаем это орех и сверху опять... по отдельности один корж смазывали это безе, сверху высыпали орех, испечиваем туда, там, на печке, сколько градусов? Градус на годар? Где-то 180-200 градусов. Kaynatılmış malakoyla 300 gram yağ varyonu sgjonkoy делаем крем иногда 300 gram yağ bir sgjon bir de yağsı 300 gram сливочное масло и полтора банки сгущён варёное сгущённое молоко bir de ken üzeri için dekor için aralarına yeniden çekmek için kaymaklı krem. Для начинки отдельно делаем крем. Каймак это крем тоже. Ну, крем это, каймак это, знаете, как скажем, специально вот сливки, со сливками делаем. Сливками делаем. От сливки делаем крем, отдельно крем для смазки между коржами. Ada korjun üstüne yakıp koysam, yakıp sonra... O krem üstüne de o krem. Сначала на корж смазываем варёный крем. Сверху смазываем крем, который сделан из сливки. И сверху то, что вот другой крем. Ну, первый раз это, второй раз это, сверху ложим кожу и последовательно продолжаем и украшение, декор сам передумает. Она передумала такой декор, там цветы, сверху искусственные это, не знаю, ромашки. Ну, короче, когда объяснил, я не русскоязычный, я учился на словаре. Всем спасибо за просмотр. Очень.